Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 3 sotun içində 3 otaq ayrıca, 3 otaq da ayrıca, 6 otaq olmaqla bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Bu ev gördüyünüz kimi şəxsi inşa olunmuş bir evdir. Həyətyanı sahəsidir. Gördüyünüz kimi bura həyətyanı sahəsidir. Demək, burada 3 dənə bir otaq var. Üçü də kirayədədir. 500 manat gəliri var. Bunu nəzərinizə çatdırım, hörmətli izləyicilər. Yəni, alıb təzən bu hissədə verilsə, 500 manat da deyir, bura verilsə, elə bir, belə deyək də, ayda 1000 manat gəlir olar. Yəni, belə deyək. Sadəcə bu evlər bağlıdır deyə bu evlər çəkə bilmir, amma təmirli bir otaqlı evlərdir. Hər şeydə içində şərait qurulub. Keçən də evin içi ilə tanış olağın. Gördüyünüz kimi evin giriş hissəsidir. Dəhliz geniş, təmir normal. Gördüyünüz kimi də ev, bütün kombi sistemi zaten hamısı şəraiti var. Yaşayışlı evdir. Girən kimi sol tərəfdə burada qonaq otağıdır. Qonaq otağı təxmin hardasa 4-ün 6, 24 kvadrat olar. Evin təmiri normal, yaşayışlı evdir. Gördüyünüz kimi də ev əşyalı satılır. Bütün nə varsa evin içində qalır. Bir dənə elektroniklərdə bir evin sahibindən danışmaq lazımdır. Qalan evdə nə meyvələr varsa evin içində qalır. İçi dolu əşyalı satılır. Sağda burada bir yataq otağıdır. Gördüyünüz kimi yataq otağı da geniş. Hardasa 14-15 kvadrat olar. Sonda burada bir yataq otağıdır. Bu da hardasa 4-ün 4-ü olar. Təxmini ölçü deyirəm, az fərq eləyər, hörmətli izləyicilər. Ev əşyalı, içi dolu satılır. Sonda burada sanuzeldir. Sanuzeldə təmiri normaldır. Yəni yaşayışlı ev olduğu kimi də ev normal vəziyyətdədir. Keçirik buradan. Burada mətbəx hissəsidir. Mətbəx hissəsi də gördüyünüz kimi hal-hazırda mətbəx mebelləri sağlam vəziyyətdədir. Burada da evin arxasında, hörmətli izləyicilər, bax burada belə bir həyəti var. Arxasında əl damı zadı var. Gördüyünüz kimi burada evin arxasında belə bir boş torpaq sahəsidir. Hörmətli izləyicilər, kimlərsə evin satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. Hörmətli izləyicilər, YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Evin qiyməti 102 min start qiyməti, içi dolu əşyalı. 3 ev ayrıca, 3 evdə belə. 3 dənə bir otaqdır, 3 də bir evin içindədir. 500 manata kirayədə gəlirdi. Bunu da nəzərinizə çatdırım. 102 min start qiymətdə. Real alıcı olsa endirim olacaq. Birbaşa sahibi ilə görüşəcəksə, son sözü də ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür eləyirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.